Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Salam olsun müminim ve müminlere. Salam olsun Müslümanlara. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz ve hürmetli Müslümanlar, son dövlət sosial şəbəkədə deməli bir məsələ müzakirə olunur. Ümumiyyətlə, cəmiyyətin diqqət mərkəzindədir ki, xüsusilə də dindarların diqqət mərkəzindədir ki, bu məsələ də ondan ibarətdir ki, uşaqlara dinin təbliğinin qarşısının alınması, eyni zamanda 15 yaşına qədər olan qız uşaqlarının hicab bağlamaması, hicabın qadağan olunması. Deməli, mən də bir ziyalı olaraq, bir ilahiyatçı, bir tarixçi və tədqiqatçı olaraq özümə borc bildim ki, bu məsələlər barəsində öz fikrimi bildirim. Əslində, mənim deyəcəyim sözlər öz fikrim deyil, Allahın sözləridir və mən Allahın sözlərini İndi sizlərə çatdıracağım. Birileri durub qeyd edir ki, güya uşaqlara dinin öyrətmək insanları beyninə təsir qoyur, uşaqları manqurtlaşdırır. Eyni zamanda da hicab da geridə qalmışlıqdır və s. Yəni, belə absurd fikirlər söylüyürlər və mən də özümə borc bildim ki, bunların cavabını verim. Əvvəla o kəs ki, bu günləri qeyd edir ki, din radikallıqdır, o hansı məsələləri qarşıq salır. Vaxtı ilə həmən kəs ki, bu günləri uşaqlara dinin təbliğin radikallıq kimi qiymətləndirir, həmən kəs vaxtı ilə Şah İsmailə də dil uzatmışdı, Babəkə də dil uzatmışdı, yəni özü də güya hacıdır, özü də güya namaz qılandır. Bu necə namaz qılır ki, Allahın qanununa qarşı çıxır və bu barədə mənfi bir mövqey bildirir. Hicab Allahın əmridir. Nur surəsi 31-ci ayədə möminlərə buyurur ki, Allah mömin xanımlara buyurur ki, bağlanın naməhrəmdən, özünüzü örtün. Eyni zamanda Əhzab surəsi 59-cu ayədə Allah peyğəmbərinə buyurur ki, xanımlarına deyil və möminlərə. Eyni zamanda da, yəni, möminə bazılar da, yəni, həddi buluq yaşına çatdısa bağlanmalıdırlar. Yəni, bu Allahın qanunudursa, Allahın əmridirsə, Allahın əmrindən də o tərəfə heç nə yoxdur. Allahın qanunu, Allahın əmri müzakirə olunmaz. O ki, qaldı dini təbliğ. Dini təbliğ də Peyğəmbərimiz özü buyurur ki, 7 yaşından uşaqlara din öyrədin. Əgər bir kəs bunun əleyhinə söz deyirsə, buna zidd deyirsə, o söz mənim üçün höccət ola bilməz. Yəni, Peyğəmbərin sözü mənim üçün höccətdir. Mənim üçün Allahın sözü höccətdir. Allahın sözü isə müzakirə olunmaz. Ümumiyyətlə, tarixdə elə bir kəs olmayıbdır ki, Allahla mübarizə aparsın və sonda qalib gəlsin. Elə bir şey ola bilməz və olmayıbdır. Əgər misal istəyirsinizsə, mən sizə Qurandan misal çəkim. İbrahim əleyhissalamın zamanında Babil hökmdarı Nəmrud idi və Nəmrud da Allaha asi çıxdı və İbrahim əleyhissalamın təbliğinə baxmayaraq asi çıxdı və sonda da çıxdı bir hündür yerə, Nəmrudun təfəkkürünə görə, güya Allah göydə idi, oxu çəkdi, atdı göyə və dedi ki, mən sənin Allahına qarşı mübarizəyə qalxmışam, müharibə eləyirəm. Və Allah Taala da bəzi hədislərdə qeyd olunur mığmığa, bəzi hədislərdə qeyd olunur milçək, bəzi hədislərdə də qeyd olunur ki, burnundan, bəzi hədislərdə yazılır qulağından o həmən mığmığa girərək, onun başında qaldı düz 20 il. Həmən o mığmığa milçək vızıltı səsi salırdı, onun gəlirdilər qulluqçuları başına vururdular, birə sakitləşirdi, düz 20 il belə yaşadı, ömrün batilinə keçirdi və sonda da cəhənnəmə vasil oldu. Başqa bir misal, Musa əleyhissalamla Fironun misalı. Eyni zamanda da Musa əleyhissalam da Firona çox dəvət etdi, çox dedi ki, Allah var, Allahın dini var, ancaq hətta bəlalar da yolladı Misirə və s. O iman gətirmədi və sonda da yenə də Nil çayında boğularaq öldü. Yəni, məsələ nədir? Məsələ odur ki, heç kim, kimsə Allahla mübarizəyə qalxarsa, heç kim qalib gəlməyib indiyənə kimi. Tarixdə elə bir hal olmayıbdır ki, kimsə Allahla mübarizəyə qalxsın və yaxud da dindar cildinə girsin. Güya Allah adamıdır və s. Ancaq halbuki Allahın qanunlarına qarşı çıxır. Və sonda bir şey demək istəyirəm ki, biz
Gece tez Allah'a dönəcəyik, ancaq baxır hansı üzünə. Mən sonda Quran ayəsi ilə fikrimi tamamlayıram və həmən insanları bu ayə üzərində düşünməyə dəvət edirəm ki, hansı ki biz Allah'a qayıdacağıq və əməllərimizə görə cavab verəcəyik. İnna lillahi və inna ileyhi raciun. Assalamu aleykum və rahmetullahi və bərəkatuhu.